Buraxılış imtahanına düşən mətni oxuyub tərcümə edək və onunla bağlı suallara düzgün cavab verək. Damal is a traditional dance performed by the Siddi community in Gujarat, India. Damal, Hindistanın Gujarat əyalətində Siddi icması tərəfindən ifa olunan ənənəvi bir rəqsdir. The ancestors of the Siddi people came from Africa many centuries ago. Siddi xalqının əcdadları çox əsrlər əvvəl Afrikadan gəlmişdir. Yəni əslən Afrikadandırlar. Although they have adopted the language and many customs of India, some of their African traditions have also been preserved. Onlar Hindistanın dilini və bir çox adət-ənənələrini qəbul etsələr də, yəni özlərinə götürsələr də, bəzi Afrika ənənələrini də qoruyub saxlamışlar. Preserve, qoruyub saxlamaq demək. In the past, Damal was performed by the Siddis after returning from successful hunting of wild animals. Keçmişdə Damal rəqsi Siddilər tərəfindən vəhşi heyvan ovundan uğurla qayıtdıqdan sonra ifa olunurdu. During the reign of kings, Damal was the main source of entertainment for the rulers. Kralların hökmranlığı dövründə Damal krallar üçün əsas əyləncə vasitəsi idi. Yəni idarə edicilər üçün, for the rulers, əsas əyləncə mənbəyi idi. But nowadays, this folk dance is performed by the farmers when their crop is ready to harvest. Lakin bu günlərdə bu xalq rəqsi fermerlər tərəfindən məhsul yığmağa hazır olunduqda ifa olunur. They bend down in the field, make a half circle around the crops, and thank God for the crop they get. Onlar tarlada əyilir, məhsulun ətrafında yarım dairə formasında düzülür və aldıqları, əldə etdikləri məhsula görə Allaha şükr edirlər. People danced to the music, which is a mixture of African rhythms and Indian traditional music. İnsanlar Afrika ritmləri ilə Hindistanın ənənəvi musiqisinin qarışığı olan musiqinin müşayiəti ilə rəqs edirlər. The dancers usually paint their faces and wear colorful clothing with peacock feathers. Rəqqaslar adətən üzlərini boyayırlar və tovuz quşu lələkləri ilə bəzədilmiş rəngarəng geyimlər geyinirlər. A unique feature of this dance is the action of throwing a coconut up into the air and breaking it with the head when it falls. Bu rəqsin özünə məxsus, yəni fərqli xüsusiyyətlərindən biri Hind qozunu havaya atıb yerə düşəndə başları ilə qırmaqdır. Another breathtaking act is dancing on the fire. Digər nəfəs kəsici bir hərəkət isə odda rəqs etməkdir. Odun üstündə rəqs etməkdir. Damal can also be performed in the moonlight. Damal həmçinin ay işığında da ifa oluna bilər. Damal, which originated 700 years ago, is performed with some changes today. Təxminən 700 il əvvəl yaranmış Damal rəqsi bugün də bəzi dəyişikliklərlə ifa olunur. Mətnlə bağlı suallara isə
növbəti dərsdə bir yerdə cavab taparıq.